Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna Silahlı Qüvvələri tərəfindən Rusiya Federasiyasının 27 bombardmançı təyyarəsi, 7 hərbi helikopteri, 24 tankı, 20-si məhv edilib. Oxu az xəbər verir ki, bu barədə Baku TV-nin Ukraynada olan əməkdaşı məlumat verib. Həmçinin bildirilib ki, hazırda Suma vilayəti ərazisində şiddətli döyüşlər gedir. Belə ki, bu istiqamətdə Rusiya Federasiyasının bir bölüyü əsir düşüb, Ukrayna tərəfindən isə 3 nəfər həlakı olub, 3 nəfər ağır yaralanıb. Daha ətraflı sujetdə.